İndi ilk öncə 6-7 ay bundan qabaq, 6-7 ay bundan qabaq bunlar mənə 81 manat cərimə yazıblar. Faktika mənim heç xəbərim yoxdur bu cərimədən. Bir neçə dənə yazıblar səhv eləmirəmsə sizə? Bir neçə dəfə o cərimələ getməyir. Ancaq bunu 81 manat cəb küçə ticaretinə görə mənə cərimə yazıblar. O da faktika küçə ticareti getməyir. Hamımız bunu yaxşı bilirik ki, bu küçə ticaretidir. Hani evdən tez-tez çıxartmalıyımı, tez-tez sot qarıq almalıyımı, hamısı o öz siyasi fəaliyyətimə görədir və hakimiyyət də özü də yaxşı bilir ki, və onun adamları da yaxşı bilir ki, kim siyasi fəaliyyətlə məşğul idisə, onu təzyiq altında saxlayır və təzyiq edir, onun özünə, ailəsinə və qovumuna, əqrəbəsinə işdən çıxardır. Bu hakimiyyətin də növbəti oyunu 81 manat məni cərimə edir və 6-7 ay bundan qabaq. 6-7 ay bundan qabaq cərimə olunmuşamsa, 7 ay bundan qabaq cərimə olunmuşam. Eybi yox, bununla da razıyam. 7 ayın ərzində niyə indiyə qədər bir nəfər mənə zəng eləmir? Niyə 7 ayın ərzində bir nəfər məni icra şöbəsinə dəvət eləmir? Niyə 7 ayın ərzində heç kim mənə xəbərdarlıq eləmir ki, sən 81 manat cərimə olunsun? O isti 29-cu bölmə tərəfindən, İsti Astara rayon icra şöbəsi tərəfində, İsti və Astara rayon məhkəmə tərəfində. Bura mənə xəbərdarlıq olunur. Ancaq xəbərdarlıq eləməyibsə, bura mənə 81 manat cərimə edir. Onlar da eləyib yox. Mən də dedim ki, onsuz Azərbaycanın büdcəsi get-gedə tükənmə ərzindədir. Azərbaycanın büdcəsində söz olan şey nədir ki, söz yoxdur. Ona görə ki, Azərbaycanın büdcəsi olsaydı, milliyyət bu gündə yaşanmazdı. Milliyyət öz uşağı məktəbə göndərməyə əvəzində paltar ala bilmir. İki gün bundan qabaq, hamımız sosial şəbəkədə gördü ki, İmişli rayonda məktəbi boykot edirəm. Ona görə ki, getmə, ona görə ki, milliyyət cana yığılır. Ona görə mən də kampaniyaya qoşulmuşam. Bu hakimiyyətə ancaq 1 qəpi, 5 qəpi ödəməklə ondan artıq mən bir dəfə 80 manat gəlməni gedib büdcəni dondurandıram. Ancaq bu hakimiyyət ona layiqdir ki, buranın qəpiyi 1 qəpik olsun və 5 qəpik olsun. Nənə kimi kampaniyaya qoşulanlar var mı? Qoşulanlar var, sağ olsun. Mən bir an artıq az miqdarda da olsa 40 neçə manat yığılmalıdır. Yoxdur. Nicar Həzi də bugün sağ olsun, mənə zəng elədi. O kampanya marafon niyə çəkmirdi? Ona görə dedi ki, sən rayondan icra şöbəsindən sənəti dəqiqləşdirir və gətirir, biz o cəriməni ödəyək. Kim zəng elədi? Nicar Həzi. Zəfər Əhmədli və Nicar Həzi. Sadəcə odur ki, bu hakimiyyət bu milliyyəti susturmaq nə, bununla belə milliyyəti uçurmaq var nə, bu heç nə o düzələndir. Ona görə ki, hamımız bilir ki, yapın sonudur. Əsəbəti dənizdə boğulursan, axtarırsan ki, bir itdən, daşdan tapasan ki, mən çıxa bilir. İndi İram Əyibdə o gündədir ki, İram Əyibdə boğulmaq üzrün nədir? Yapışır ki, bir dənə qəmiş olsun, nə olsun ki, mən dənizdən çıxam. O da imkan yoxdur. Ona görə ki, xalqdayı cana yığılır. Kampaniya davam edirmi? Hal-hazırda kampaniya davam edir. Ona görə ki, Azərbaycan hakimiyyəti və onun başda duranlar. Manata, 5 manata layiqdir. Əncə Azərbaycan hakimiyyəti cəriməni ödəmək üçün 1 qəpiqə layiqdir. Biz 1 qəpiqə də layiqdir. Ona görə ki, buranın 1 qəpiqi şərəfi, vicdanı, qeyriyyəti, namusu yoxdur. Əcə buranın vicdanı olsaydı, əcə gücündə 100-dən çox siyasi məhbuzumuz içərdə olmazdı. Əcə vicdanı olsaydı, Azərbaycanda söz azadlığı, məsbuat azadlığı, insan haqqları vardı. İki gündür də Gültəkin Hacıbəyə də başlayıb bura kampaniya yapmaya. Buradan da səslənirəm açıq-açıq bəzi adamlara. Sırf o deyil ki, yapçı olub axıraya qədər. Sırf odur ki, hər adamın çatışmayan, gələti doxu çatmayan adam odur ki, yaddan çıxıb müxalifətə qoşulsun. Bu hər adam qeyriyyətdir, adam bunu retqə edə bilər.
biz öz gözümüzlə görmüşük. Rüfət Səfərov prokurorda çıxdı, mübarizəyə qoşuldu. Gültəkin Acıbayı belə və başqaları belə. Ona görə ki, ya söhbəti, ya hakimiyyəti yoxdur qədər, ya hakimiyyəti uçurumdadır. Və buradan da 28 mitingə bütün Azərbaycan xalqı, bütün Talış bölgəsi, rəzgisi, avalı, hansı milliyyətdən olsa olsun. Acaz, əsas odur ki, Azərbaycan qeyriyyətli, namuslu orqanlara səslənir. Hamınız 28 mitingə dəvət etsiniz. Əgər hakimiyyət əlində 28 mitingə icazə verməsə... 28 sentyabr mitingə. Arsa, 28 sentyabr mitingə. İcazə verməsə, əgər axın məcbur olaraq icazə verirlər. Ona görə ki, xalq, milliyyət, hamımız hakimiyyət üstə getməliyik ki, bu uşaq boyu da bərfa olunsun. Tibbi soğukta da olsun, Qarabağ azaddır, əgər kim istəyirsə Qarabağ azaddır da olsun, bütün problemləri həll olsun. Bu da nədən gedir? Mitingdən. Miting olmayan ölkədə demokratiya söz azadlığı olmaz, mətbuat azadlığı olmaz.